Aşığı Mübariz Nadirin parodiyasına necə reaksiya verdi? Amma da heylə də yox da. Mən bilməmişəm müğənnilərin toyu bu qədər azab. Qız oxuyan deyil ki, duraq özümüzə sponsor ola. Maşallah, şükür Allah, Allah kişi kimi qamət verib, qüvvət verib. Bunu tamaşaçılar bilməz. Yəni, bəyənən də var, bəyənməyən də var. Cavab görəcəklər ki, oxumaq nətər oldu, baxsınlar. Konservançından çölə çıxa bilmir. Çingiz niyə bədbinliyə qapıldı? Məni gəl Çingiz sevmilməyib vəbşə. Ağ, mənim balam niyə tanınmasın ki, mənim balam kimdən əskilim? Mən biraz çətin adamım. Boyu bükük olurlar və yaxud da ki, ayaqları belə tutulur. Ölümlə aranda çox az məsafə olur, həqiqət.